Salam uşaqlar, növbəti mövzumuzun izahına başlayırıq. Bugünkü mövzumuz canlıların birgə yaşama formalarından biri olan populyasiyalar haqqındadır. Canlı orqanizmin ən kiçik struktur və funksional vahidi hüceyrə olduğu kimi, birləşmələr canlı birgə yaşama formalarında ən kiçik elementar vahidi populyasiyadır. Ona görə deyilir, populyasiya bioloji növün quruluş vahidi, yaşama və təkamül formasıdır. Hüceyrə canlıların quruluş vahidi olduğu kimi, populyasiya da, bir də təkrar edirəm, birgə yaşayan canlıların ən elementar vahididir. Ekologiyanın populyasiyanı öyrənən bölməsinə demokologiya deyilir. Populyasiyanın növləri yeni şəraitlə qarşılaşdıqca yeni uyğunlaşmalar qazanaraq möhkəmlənir. Xüsusilə canlılarla biosfer əlaqələrinin qurulmasında populyasiyaların öyrənilməsi olduqca əhəmiyyətlidir. Bioloji dövün arealı daxilində, konkret ərazidə yerləşən, uzun müddət real imkanlar əsasında sərbəst çarpazlaşıb, dövlün nəsil verən ekoloji, etoloji və coğrafi uyğunlaşma mexanizmləri ilə tənzimlənən hər hansı növün fərdlər qrupuna populyasiya deyilir. İlk dəfə bu termini ekologiya elminə 1903-cü ildə Danimarka alimi, genetiki Eugensen gətirmişdir. Latıncadan populyasiya sözünün mənası population, xalq, əhali, kütlə deməkdir. Populyasiyanın mövcud olmasının əsas şərtləri var. Bunlar Qara Mustafayev tərəfindən müəyyən olmuşdur və aşağıdakılar kimi ifadə olunur. Konkret ərazidə uzun illər yaşayıb öz sayını tənzim etmək, ikinci, müəyyən dərəcədə paimiksiyaya malik olmaq, yəni gen mübadiləsi imkanlarına malik olmaq, çünki bu növ daxilində daha güclü gedir. Üçüncü, coğrafi, ekoloji və etoloji mexanizmlərin olması. Təbiətdə biseksual növlər var ki, onlar sadə bölünmə, partogenez, tumurcuqlanma və hemofrodizm yolu ilə nəsil verirlər, yəni daha doğrusu hemofrodi canlılar da var. Deməli, coğrafi sədlər belə növlərin qonşu qruplarla qarşılaşmasına mani olur. Yəni, paimiksiyasız növlərin populyasiyaları üçün coğrafi sədlər əsas rol oynayır. Növün populyasiyasının strukturu nədən ibarətdir? Məlumdur ki, populyasiyanı təşkil edən fərdlər cinsinə, yaşına görə fərqlənir. Populyasiyanı təşkil edən fərdlər cinsiyyətə erkək və dişi, ailəyə valideynlər və balalar, yaşa cavan və qoca, həmçinin sahədə yerləşməsinə görə qruplar əmələ gətirə bilir. Belə qruplaşmalar sahədə 3 əsas qida, 3 əsas forma ilə əlaqələnirlər. 1 sahə, 2 qida, 3 isə reproduktiv əlaqələr. Bu şəkildə canavar ailəsi göstərilir. Populyasiyanın quruluşu uyğunlaşma strategiyalarının aslı olub, rəqabəti azaldıb, qrup effektini yüksətməyə yönəlir. Bu da təkamülün bir qanunudur. Populyasiyanın 3 əsas tipi var. Coğrafi, ekoloji, etoloji. Əslində bunlar bir-birinin içərisində yerləşir. Yəni, daha böyükdən başlayaraq, daha kişiyə doğru gedir. Coğrafi, növün arealının müəyyən coğrafi ərazidə yerləşən fərdlər cəmini əhatə edir. Burada gen mübadiləsi olduqca zəifdir. Ekoloji. Növün arealının eyni coğrafi ərazisində ekoloji şəraitinə görə fərqli qruplar yaradır. Məsələn, sutqalı fəaliyyətə görə, ondan sonra yuva yerlərinə görə və s. Üçüncü, etoloji. Diqqətinizə çatdırmaq istəyirəm ki, etoloji populyasiyanın ən elementar, yəni ən kiçik tipi hesab olunur. Eyni coğrafi ərazidə, eyni ekoloji şəraitdə yaşayan, eyni növə aid olan fərdlərin davranışlarında da fərqlər olur. Məhz davranışlarına görə fərqlənən fərdlərin belə cəmi etoloji populyasiya adlanır. Coğrafi ekoloji populyasiya tiplərinə nisbətən etoloji populyasiya tipində genetik gen mübadilələri daha genişdir. Bu sxemə baxaq, bayaq dediklərimizi bu sxemin üzərində bir daha göstərək. Açıq bütün göyrəkdə olan arealdır, növün arealı və onu da qeyd edək ki, hər bir növün özünün müəyyən sərhəddi var. Hər hansı bir canlının optimal yaşaması üçün müəyyən sahə lazımdır. Canlıların qırılma səbəblərindən biri də məhz onlar üçün lazım olan sahənin arealın olmamasıdır. Deməli, göy arealdır, növün arealı. Onun daxilində açıq göyrəkdə olan sahələr coğrafi, populyasiya tipləridir. Coğrafi populyasiyanın
içərisində olan yaşıl rəngdə gördüklərimiz isə ekoloji populyasiya tipləridir və ekoloji populyasiya tiplərinin içərisində irili, böyüklü sahələr və qonur rəngdə göstərilən sahələr isə ən kiçik elementar vahid olan etoloji populyasiyanın tipləridir. Onu da qeyd edək ki, bu yaşıl göstərilən sahə ekolojidir, qonur rəngdə olan ən elementar olan etolojidir və bu dediyimiz açıq göy coğrafi əslində növ altına uyğun gəlir. Populyasiyanın sayı nədir? Populyasiyanın sayı onun tutduğu ərazi vahidində yayılmış həmin növdən olan fərdlərin sayı ilə ifadə olunur. Təbii ki, populyasiyada olan heyvanların ölçüləri fərqli olur, yəni iri və ya xırda heyvanlar var. Müxtəlif növlərin populyasiyalarında fərdlərin sayı nə az, nə çox lazımı qədər olmalıdır. Lakin o dediyimiz say, yenə deyirəm, böyük və kiçik heyvanlarda fərqli olur. Ancaq necə olursa olsun, fərdlərin müəyyən sayı var. Məsələn, populyasiyalarda 500-dən az fərdin olması populyasiyanın ölümünə gətirib çıxara bilir. Fərdlərin sayı müəyyən həddən az olarsa, populyasiya məhv edilir, olur. Konkret şəraitdə populyasiyanın ən çox optimal, yəni əlverişli sayına onun hemostazı deyilir. Hemostaz sözü sizə tanışdır. Hemostaz stabillik deməkdir. Bir çox sahələrdə bu istifadə olunur. Məsələn, orqanizmin daxili hemostazı, limfa, qan hüceyrəsi mayalıdığı kimi konkret şəraitdə populyasiyanın ən çox optimal sayı da onun hemostazı adlanır. Təbii ki, müxtəlif növlərin hemostatik imkanları da olduqca müxtəlifdir. Populyasiyanın sıxlığı. Populyasiyanın sıxlığı çox vacib göstəricilərdən biridir. Onun məkan vahidinə düşən miqdarını ifadə edir. Yəni, sahə və ya həcm vahidinə düşən populyasiya fərdlərinin sayı və biokütləsidir. Populyasiya öz sıxlığını tənzimləməklə növün nəslini qoruyub saxlayır. İri heyvan populyasiyalarının sıxlığını saya, xırdalar isə sıxlığa görə xarakterizə etmək daha məqsədə uyğun hesab edilir. Populyasiyanın dinamikası 4 amildən asılıdır. Populyasiyanın artımı, ölüm faizi, immiqrasiyası, emiqrasiyası. Populyasiyanın immiqrasiyası dedikdə başqa populyasiyalardan sözü gedən populyasiyaya gələn növlər nəzərdə tutulur. Emiqrasiya əksinə getmədir, yəni populyasiyadan gedən fərdlərin sayı nəzərdə tutulur. İmmiqrasiya gəlmə, emiqrasiya getmə. Diqqətinizə görə təşəkkür edirəm.